Elə ki Aşura günü yetişdi, cənazələr yerdədir, başlar bir qismi bədəndən ayrılıb. Həzrət Zeynəb İmam Səccad xəstə idi, bir təhər onu mindirdi, özü qayıtdı, gəldi, bir sonra qayıtdı, gəldi. Gəldi birinci Əbəli Fəz ağanın yanına. Gəldi, dayandı, baxdı qardaşına, dedi, Əbəli Fəz, bu nə vəziyyətdir? Sən nə hala salıblar? Oradan sonra qayıtdı qardaşına tərəf. Gəldi, dayandı bu cənazənin qabağında. Cənazə də deyirəm sizə, üstü oxla, nizə ilə, daşla doludur. Bacı daş təmizləyir, nizələri çıxardır, oxu təmizləyir. O deyir, kəsik yerdən gəldi. Boğazdan öpdü, ondan sonra dedi, əntə ya əxi, bu sənsən, ay mənim qardaşım, ay Zəhra əmanəti, ay Əlinin əmanəti, bu sənsən. Hey dedi, ağladı, hey dedi, ağladı. Düşmən gəldi ki, ayırsın Həzrət Zeynəbi. Allah mənə bağışlasın. Əlindəki ilə başladı o qədər vurmağa Həzrət Zeynəbi. Bu an üstünə baş verdi. Deyirlər, 3 yaşlı bala gəldi, çatdırdı özünü. 3 yaşlı bala gəldi, çatdırdı özünü. Dedi, atacan, bax gör bibimi necə vururlar. Bax gör bibimi necə vururlar. Əla lənətullah. Əla lənətullah ələl qavmi zalim.